Aha, sonuncu 25-ci suala baxırıq. Bu sualda baxacağım variantlara test tapmaq üçün. Burada qırmızı A variantı buradadır. C variantında, D variantında və B variantında. Fərqli yerlərdə qırmızıdır. Deməli, qırmızıdan başlayacağım. Qırmızı görürsən nə yerinə yetirir? Digərlərində öz-öz müəyyən edə bilərsiniz. Yaşıl və göy neçə addım hərəkət edib. Bax, qırmızı buradaydı birinci şəkildə. İkinci şəkildə olub burada. Yəni, bir ikinci addımı yerləşdirilib. Bir də deyirəm. Birinci buradaydı. Sonra bir addım, ikinci addımda gəlib olub burada. Sonra bir yenə birinci, ikinci. Gəlib ikinci addımda olub burada. Üçüncü şəkildə. Dördüncü şəkildə isə olacaq burada. Bax, bir, iki. Dördüncü şəkildə olacaq, baxın burada. Dördüncü şəkildə olacaq burada. Beşinci şəkildə isə bir, iki. Qayıdacaq əvvəlki vəziyyətdən. Fikir verin, burada idi da şəkil. Başqa fərqli qələmdən göstərim. Baxın, burada idi. Şəkil təzədən beşinci şəkildə bura oldu. Dördüncü də deməli burada oldu. Beşinci də burada təzədən qayıtdı yerinə. Deməli, bu figur birincidə və neçəncidə? Beşincidə. Birincidə və beşincidə elə qaytar. Birinci, beşinci elə eyni şəkildə qaytarır. Yəni, qırmızıdan söhbək edir. Qırmızı rəngli üç bucaqdan söhbək edir. Ona belə çıxır ki, bu nə deməkdir? Dördə bölündə qalıq bir verən ədəddir. Şey verin, biri dördə bölündə elə qalıq bir eləyir. Beşi dördə bölündə qalıq bir eləyir. Növbəti olacaq 9. Yəni, bunlar 4-4 artır da, belə deyək. 4-4 artır. Növbəti 9-cu şəkil olacaq və 4-də böləndə qalıq 1 verir. Deməli, 4-də bölünən qalıq 1 verən istənilən bizdə ədəd həmin şəkil, həmin bu qırmızının yerləşməsi eyni olacaq elə. Elə 101 də bizdə deyir 101-ci şəkildir da. 101 də 4-də böləndə qalıq 1 verir də, bilirik də 104-də bölünür, qalıq 1 qalır. Qalıq 1 verirsə nə deməkdir? Elə həmin verilən birinci yerdəki şəkillə cavabdakı şəkillər eyni yerdə olmalıdır, qırmızı formalı. Mən C variantına fikir versəm, C variantına fikir verin diqqətlə. C variantında qırmızı elə birinci şəkildəki kimi verilib. Deməli, bizim doğru cavabımız nədir? Doğru cavabımız C variantıdır. Başqa bir yerdə elə bir şey yoxdur. Yəni, qırmızı ilə cavab tapıldı artıq. Qırmızı üç bucağına. Digərlərində özünüz müəyyən edə bilərsiniz. Neçə addım hərəkət elədi, neçə dənədən bir hərəkət elədi. Bunu artıq yəni, testdə baxmaqla tapmaq olar. Mən yəni, bunun test tapılmasını dedim ki, qırmızıya baxıram variantlarda qırmızı rəngli üç bucaqdır bir dənə fərqli yaradan. Digərləri, məsələn, yaşılın yeri, məsələn, biri burada idi, biri burada idi, tutaq ki. Baxsaydım, iki dənə variant arasında qalardım, tutaq ki. Qırmızıya baxanda cavab C variantıdır 25-ci sualda. Hələlik bu qədər dostlar. Lütfuzadə adına Riyazi Məntiq Olimpiadasının 25 sualının izah kanalı artıq yükləndi. Diqqətinizə görə minnətdaram. Əziyyətə qarşı olaraq kanala abunə olmağınızı sizdən yalnız istəyə bilərəm. Başqa bir istəyim də yoxdur. Kanala abunə olun dostlar.